Gəl. Həkim olar. Gəl. Həkim qadan 10 gün analiz vermişdim, mən gəlib sizə. 10 cavab çıxdı. Bir həsən sənin hər çıxdı cavablar. Odur, hələ. Həkim cavablar nədən çıxdı? Sənə bir dənə pis, bir dənə Allah pis xəbərim var. Nədir ki, həkim? Deməli belə, sən xəstəsən, sənin 3 gün ömrün qalır. Həkim, sən nə danışsan? Bəli, bəli. Təəssüflər olsun ki, sizin ömrünüz. Hə? 3 gün qalır. Ay, mən qalacağım, ay həkim, ay həkim. Mən ömrə istəyirəm, cavabım, mən nə yaşım var, ay həkim, qadan alırsan. Ay həkim, ay həkim, ne bil oldu, ay həkim. Yaxşı, özünə var, özünə var, gör Həkim, mən Allah pis xəbərim nədir sənin? Ən pis cavab, odur ki, anlarızın cavablarını demək üçün 3 gündür sənə axtarıram. Həkim, sən nə danışdın, mən bir gün ölürəm? Kim yalan söyləməkdir?